yine de gözlerim gözünde kalıp gördüğüm mənaya qurban olaram. Əgər həqiqətsən, mən həqiqətə, röyasan, röyaya qurban olaram. Söhbətin şirindir, gülüşün təzə. Saldın ürəyimi eşqə, həvəsə. Sən ayaq bastığın o yola, izə, çəmənə, səhraya qurban olaram. Çatsın hər muradın başa dünyada. Bir arzun dəyməsin daşa dünyada. Bu dünya gözəldir. Yaşa dünyada. Sən olan dünyaya qurban olaram. Sən olan dünyaya qurban olaram. Ölüm oldu düş peşime. Ecel oldu.